Hamıza salam dostlar. Bu gün sizinlə uzun illərdir internetdə fenomena çevrilmiş bu adam, yeni sistem, tam açıqlanmayan bir obrazdır. İnsanların yox da gördüyü iddia edilən bu silvi varlığı incələyəcəyik. Videoya keçməmişdən əvvəl yeni videomuz like atıb kanalımıza abunə olmağı unutmayın. Bu əfsanənin tarixi ilk öncə 2006-cı ilin yanvarın, New York yanvarında New Yorkda məşhur Psixoloq xəstəsinə daha əvvəl görmədiyi insanın yuxuda ona həyat ilə bağlı tövsiyələr verdiyini bildirir. O yuxuda gördüyü şəxsin şəklini çəkib psixoloqa göstərir. Bir neçə gün sonra başqa bir xəstə həmin şəkli görür. Bu onun yuxusuna girən adamın şəkli idi. O da yuxusuna girəni daha dəvvəl da görmədiyini söyləyir. Psixoloq həmin şəkli həmkarlarına göndərir. Bir neçə ayda onun yuxuda gördüklərini söyləyən 4 xəstə də gəlir plan çəkildiyi vaxtdan indiyə qədər La Los Angeles, Tehran, Paris, Moskvadan və digər bölgələrdən 2000-dən çox insan gəlir. Fenomenə sevilən şəxsi tapmaq üçün bir çox ölkədə elanlar yerləşdirilir. Bəs niyə bu sirli adam insanların yuxularına girir? Bu müstəvidəki nəzəriyyətin ilk modeli nəzəriyyəsidir. Nəzəriyyəyə görə bu şəxs insanların alt şuarlarında yatan bir obrazdır. Beləəndə çətin vaxtlarda, dramatik dəyişikliklər, stress hallarda üzə çıxır. Elə buna görə də yuxulara girir. Bu cür nəzəriyyəl elmi cəhətdən sübut olunmayıb. Bəzilərinin həmin şəxsindən insanların yuxularına girməyə bacaran bir psixoz olduğunlar. Niyə minlərlə şəxsin onun yuxuda gördüyünü məlum deyil. Bu adam haqqında onlarla teori ortaya atılmışdır. Mənə ən yaxın gələni isə rüya taqlit teorisidir. Buna əsasən insan yoxda gördüyü üzü bir neçə saat sonra yadından çıxadır. Dolayı yolla isə bu adam gördükdən sonra bir neçə dəfə yoxsunda görmüşüm o hissidir. Amma əslinə baxsaq bu insan heç vaxt yaşamamışdır.